Kanada gəlmək istəyənlər bu videoya tam sona qədər baxmalıdırlar. Niyə görə? Çünki 2024-2026-cı illər üçün imigrasiya planı açıqlanıb və mən də bütün hamısını sizinlə bölüşəcəm. Düzdür, elə şeylər deyəcəm ki, bu mənim əksimə işləyir. Çünki mənim mentorluq proqramım var ki, Kanada gəlmək istəyən insanlara məlumat verirəm və onları hazırladıram və bəzi məlumatlar mənim əksimədir, amma yenə də fərq eləmir. Bunları sizinlə bölüşməliyəm. Bütün nə varsa hamısını sizə deyəcəm. Məsələ pul qazanmaqda deyil. Kanala abunə olun, videonu bəyənin. 10 min izləyici olandan sonra tamamilə başqa cür formatda sizin üçün videolar paylaşacağam. Davam eləyək. Deməli, 2024-2026-cı illər üçün imigrasiya planı açıqlandı ki, 3 il ərzində 1.5 milyona yaxın insan imigrasiya edəcək. Siyahı, statistika hamsını öz yanımda saxlamışam və bütün hamısını sizinlə bölüşəcəm. Bundan da əlavə Kanadaya sizə təhsil vizası üçün müraciət edənlər saxta şirkətlər var idi ki, bundan sonra onların işi çox çətinləşir. Siz də rahat olun və biraz da göz açığı olun ki, yenə də hansısa bir neqativ hallar olmasın. Çünki şirkətlər yenə də çalışacaqlar ki, sizdən nəsə yalanan məlumat verib, yalanan qəbul verib, vizaya müraciət etəsinlər, arada pul qazansınlar. Elə bir şey olmayacaq. Niyə görə? Qəbul məktubları, letter of acceptance, L O A Letter of Acceptance sənədi IRCC, yəni imigrasiya idarəsi ilə birbaşa əlaqəli olacaq. İmigrasiya idarəsi qəbul məktibini, həmin sizə qəbul verən universitetdir, kollecdir, hər hansı təhsil qurumudsa ondan birbaşa cavab istəyəcək. Burda sizin işiniz rahatlaşır. Ən düzgün, ən doğru məlumatların tam hamısını mən sizlə bölüşürəm. Davam eləyək. 2024-2026-cı ildə bu 1.5 milyon insan Kanada niyə görə lazımdır? Və hər dəfə eşidirsiniz ki, növbəti 3 ildə 1.2 milyon, 1.5 milyon, nə bilim 2 milyon insan Kanadaya gəlməlidir. Bu qədər insan niyə görə gəlir? Kanadanın niyə görə bu qədər imiqrantı ehtiyacı var? Ən əsası, bax, statistika da göstərir ki, Kanadanı insanların əksəriyyəti tərk eləyir. Həmin bu məsələdir ki, mənim əksimə işləyir mentorluq proqramıma görə, amma ki deyirəm sizə, tam aydınlığı ilə Kanadanı tərk edən insanların sayı da çoxdur. Niyə görədir bu? Evlərin qiyməti bahalaşır. Çünki tələb olduqca qiymət də artır və burada da yenə də öz sözünü göstərir ki, qiymət artırsa insanların yaşayış norması da dəyişir. Orta əmək haqqı filan bunlarla tutaşdırılır ki, ev almaq biraz çətinləşir. Yerli kanadalılar özləri Kanadanı tərk eləyirlər, başqa ölkəyə gedirlər. Bu normaldır. Yəni elə bir ölkə yoxdur ki, vətəndaşları hamısı 100% öz ölkəsində qalsınlar. Amerikalı Azərbaycanda gəlir, yaşayır. Nordekli Azərbaycanda yaşayır. Azərbaycanlı gedir, nə bilin, başqa bir xarici ölkələrdə yaşayır. Bu, yəni hər biri bir-birindən inteqrasiya edir, dəyişirlər. Bu normaldır. Amma İmmigrantlar ki, gəlirlər Kanadaya və vətəndaşlıq alandan sonra ölkəni tərk edirlər. Buna görə də, yəni 40% vətəndaşlıq alan insanların ölkəni tərk eləməyi ölkəni yenə də boşaldır. E, Görürsüz ki, Kanada dünyanın ən böyük ikinci ölkəsidir. Hələ də 39 milyon bunun əhalisi yoxdur. Və yenə də Növbəti 3 ildə, növbəti 2 ildə belə-belə imiqrantların qəbul olmaq proqramı açıqlayırlar. Başqa bir səbəb də nədir ki, ölkəni insanlar ə, tərk eləyirlər, imiqrantlar tərk eləyirlər. Çünki akkreditasiya məsələsi var ki, ə, peşənin ixtisasının tanınması Kanadada çox çətindir. De demək olar ki, gələnlər hamısı sıfırdan başlayırlar. Məsələn, sən professor-san, ə, yüksək dərəcəli bir həkimsənsə Kanadaya gəlirsənsə, aşağı dərəcədən başlamalsan. Ya imtahandan keçməlisən, təhsil ə bəkqraundum varsa, iş bəkqraundum varsa fərq eləmir. Yenə də sən gəlib burada akkreditasiyadan keçməlisən, imtahanları götürməlisən, lisenziyasını almalısan. Həkimlər üçün çox görünən bir şeydir bu burdakı mühəndislər üçün. Həkimlərin akkreditasiya proqramı çox çətindir və bəzən həkimlər 6-9 saatlıq imtahandan keçməlidilər. Ondan sonra 3 saatlıq ingilis dili imtahanı keçməlidilər. Bundan keçə bilən insan başlayır yenə də öz sahəsi ilə işləyə bilməyə amma yenidən lisenziya almalıdır. Bu da ki çox çətin bir imtahandır, normal olaraq çox adam keçə bilmədiyinlər. Gedir kolleclərdə, universitetlərdə dərs götürür və yenidən başlayır həyatına. Və bu da çox adam, məsələn 40 yaşına çatmış insandır. 15 ildir, 20 ildir bu həkim işləyir, amma yenidən gəlir Kanada'da həyatına sıfırdan başlayır. Bu da normal olaraq stress verir və bir bir yerə qədər dözür, amma ondan sonra görürük ki, dözə bilmir, çıxır, Kanadanı tərk edir. Belə bir şey də olur. Və bütün bunlar hamısı imigrasiyanın e, proqramlarına təsir edir ki, insanlar nə qədər çox gəldiyi halda çıxanlar da çox olur. Və bu da hazırda gördüyünüz növbəti 3 il imigrasiya planına təsir eləyəcək. Necə? Akreditasiya idarəsi imigrasiya idarəsinə təklif göndərdi ki, akreditasiya məsələsi sadələşməlidir. Sən nə qədər imigrant qəbul eləyirsən elə fərq eləmir. Onlar gəlmək istəmirlər, çünki akreditasiyadan keçmək çətindir. Bu rahatlaşmalıdır. 29 ixtisas sahəsi var ki, onların asanlaşmağı nəzərdə tutulub. Əsasən hansılardır bunlar? Tikinti və səhiyyə sahəsində olan işlərin akkreditasiyası rahatlaşacaq və bir çox ixtisas sahələri də var ki, növbəti vaxtlarda, aylar ərzində təklif olunacaq. Amma ümumi olaraq akkreditasiya idarəsindən belə bir xoş təklif irəli sürülüb imigrasiya idarəsinə. Keçək növbəti bir məsələyə Yeni bir vəzifə təyini də var ki, Kanadada Chief Executive Talent Manager var. Yəni bu nə deməkdir? Kanadaya imigrasiya eləmək istəyən insanların sırf ixtisas sahələrinə bölünməyi və həmin insan onunla məşğul olacaq ki, insanları qruplaşdırsın və Kanadada lazım olan bu ixtisas sahəsi üçün insanları sırf ora yönəltsin. Yəni ümumi imigrasiya eləməsinlər ki, hə, gəlsin, ondan sonra burada istədiyi sahəyə yönəlsin, yox sənin e, ixtisas sahən budur, müraciət eləyirsən və həmin o insan da fikirləşir ki, bu sahəndə olmaq bu əhəliyyətlərə lazımdır. Bu əhəliyyətlər üçün daha çox imigrasiya proqramları verək, daha çox imigrant qəbul sayını artıraq. Həmin insan həmin vəzifə də bunun üçün nəzərdə tutulub, yəni spesifikləşəcək. Biraz e, rahatlaşacaq deyə bilərəm buna. Başqa bir e, nə məsələ var? 2024-də yenə də 485 min insan, 2025-də 500 min insan, 2026-cı ildə isə yenə də 500 min insan, yəni yarım milyon insan Kanada'ya inteqrasiya edəcək. Quebec əyalətinin xüsusi imigrasiya proqramı olduğunu bilirsiniz. Bu imigrasiya proqramlarında Quebec necə iştirak edəcək? 2024-cü ildəki 485 min insanın 6 faizi Kubek əyaləti üçün, 2025-də 7%, 2026-cı ildə isə ümumi e, imigrant sayının 8% Kubek əyaləti üçün nəzərdə tutulacaq. Və daha sonra, indi video getdikcə də siyahını görəcəksiniz ki, statistika necə bölüşüb. 2024-də nəzərdə tutulmuş 485 min ümumi imigrasiya planında nələr var? İqtisadiyyatını qaldırmaq üçün imigrasiya proqramları, ailə birləşməsi, Ailə birləşməsi də iki cür olur. Öz ailəsini, uşaqlarını və partnerlərini birlikdə münasibətdə olduğu adamları Kanada'ya gətirmək və valideynlərini, nənə-babalarını Kanada'ya gətirmək üçün imigrasiya proqramları. Bu ümumi ailə birləşməsinə qəbul olunan 2024-cü ildə olan saydır. Kanada'nın iqtisaiyyatına qaldırmaq üçün olan imigrasiya proqramları hansılardır? Express Entry-də Skill Trade var, Skilled Worker proqramlar var ki, 2024-cü ildə 110770 nəfər, 2025-də 117500, 2026-cı ildə də yenə də bu sayıd olacaq və bundan əlavə də bir çox pilot proqramları var, sonra daimiya proqramları var, baxıcı işləri var, kənd təsərrüfatı, əkinçilik sahəsi üçün olan imigrasiya proqramları var ki, hamısı da müəyyən hissə ilə bölünüb. Amma Quebec yenə də dediyim kimi müəyyən faiz var ki, 0 100-ü sayda imigrant qəbul eləyəcək. Onların imigrasiya proqramları tam fərqlidir. Bura qədər baxırsınızsa, sizə əlavə bir məlumat da verim ki, Kanadaya inteqrasiya mentorluq proqramından başqa yaratdığım daha çox mentorluq proqramları da var. Buna hansılar daxildir? 3M klubu var ki, 13-21 yaşlı insanlar üçün və digər bir proqramları isə Money Makers, yəni pul qazananlar, maaş alanlara yox, pul qazanan insanlar üçün. 13-21 yaşlı insanlar üçün 3M klubu nəyə görədir? Gənc yaşından beynin düşüncəsini formalaşdırmaq, özlərinə xüsusi bir bacarıq əldə etmək, gələcəyini milyonçu olmaq istəyən insanlar üçün yaranmış bir proqramdır. Sağlam olmaq istəyənlər, gələcəyini düşünən, öz övladlarının gələcəyini düşünən insanlar üçündür. 21 yaşdan yuxarı olan insanlar üçün olan mentorluq proqramı əsə pul qazanmaq yolları, biznes yaratmaq, biznesi inkişaf etdirmək, xariciyə inteqrasiya eləmək, istənilən yolla digital nomad imigrasiya proqramları ilə xüsusi bir bacarıq tələb edənlər, nələr varsa, sizin üçün hamısını öyrədirəm. Mən mindsetlə işləyirəm. Beynin düşüncəni dəyişdirmək üçün olan mentorluq proqramlarıdır. Yazılın özünüz üçün, övladınız üçün istəyirsizsə sizin üçün də hazırlaşdırıb uğurlu insana çevirirəm mən. Davam eləyək inteqrasiya proqramlarından. Qaçqınlıq proqramlarının da sayı yenə də var burda. Qaçqınlıq və qorunan insanlar üçündür. 2024-də 27 min 2025-26-da isə 29000 olacaq. Kimə olaraq Express Entry, sonra Provincial Nominee programlar, yəni əyalətlərin imigrasiya proqramları, təhsil proqramları və di digər bir neçə proqramlar var ki, ən çox üstünlüyü təşkil edən say onlardadır. Yenə yəni də deyirəm, təhsil mövzusunda biraz diqqətli olun, çünki şirkətlər sizə bundan sonra saxta sənəd düzəldə bilməyəcəklər. Şirkətləri güvənmürsüzsə, Kanada da olan vəkillərlə iş görün. Kanada da olan kollec imigrasiya vəkilləri ilə iş görün. Bu laha necə tapmaq lazımdır və yaxud da ki özünüz bu işi görmək istəyirsiniz. Mənim yaratdığım mentorluq proqramına yaz olun. Bu işin ən düzgününü mən öyrədəram sizə. Çünki mən özüm heç bir şirkət olmadan, heç bir agentlik olmadan özüm müraciət eləyib ilk cəhddən də vizamı almışam. Və bu vaxta qədər də baxdığınız videoların hamısında da görürsüz ki, nə sənə lazımdırsa bir-bir özüm hazırladığım, özüm yazdığım bütün hamısını sizinlə bölüşmüşəm. Və bu qədər məlumat olduğu halda yenə də gedib hansısa bir saxta şirkətə siz müraciət edirsinizsə, günah sizin öz üzürdədir. Başqasını burada günahkar görməyin. Çünki əgər sizin məlumatınız yoxdursa və bütün bu şeyləri özünüz eləyə biləcəyiniz halda yenə də şirkətə müraciət edib onlara inanırsınızsa ki, saxtadılar və yenə də siz müraciət edirsinizsə, deməli siz uduzmağı gözə almış insansınız. Yəni uduzmaq istəyirsiniz siz birbaşa. Pul itirmək istəyirsiniz. Əgər bunları istəmirsinizsə Mənim yaratdığım mentorluq proqramına yazılın. Başqa bir yolu yoxdur bunun. Çox uzatmayaq videonu. Əlamətlər var idi ki, sizinlə bölüşmək istəyirdim və sizin xeyrinizə olan proqramlardır. Yenə də deyirəm, akreditasiya idarəsi, imigrasiya idarəsinə təklif irəli sürüb ki, rahatlaşdıraq, akreditasiyanı rahatlaşdıraq. Onlar da bərabər qərarə gəliblər ki, rahatlaşdıraq o sahələr çünki 29 ixtisas sahəsidir. Bular azimli insanlardılar və onların ixtisas sahəsi iqtisadiyyatı qaldıra biləcək bir sahələrini. Bu sahəyə siz də aid fürsəsə rahat olur işiniz və bundan sonra da hazırlaşın tələsən gəlməyə. Müraciət eləyin 2024, 2025, 2026-cı illərdə 1.5 milyon insandan biri də siz olmaq istəyirsizsə müraciət eləyin. Mən heç kimə demirəm ki, Kanadağa gəlin, Kanadağa gəlməyin. Mən heç kimə heç nəyə məcbur eləmirəm. Mənim ölkəm dəyər, deyim yox, sən gəlmə, istəmirəm sən gələsən, nə bilim, azərbaycanlılar gəlməsin, falan. Mənə heç bir fərqi eləmir. Əksinə, kim gəlmək istəyir, mentorluğa yazılsın, öyrədim, müraciət eləsin gəlsin və yaxud da ki şirkətlərlə mənim heç bir problemim yoxdur. Əksinə, şirkətlər nə qədər sizi çox aldatsa, nə qədər şirkətlər çox saxta iş görsələr, mənim üçün də bir o qədər xeyirdi ki, insanlar daha çox gəlirlər mənə. Müraciət edən insanların da əksəriyyəti o yolla gəlirlər ki biz getdik, onların dediyi bizi maraqlandırmır və görürəm ki biraz saxtakardılar. Və ona görə də sizə müraciət edirəm. Mənə müraciət edirlər. Nə qədər şirkətə müraciət edilən insanlar çox olsalar, mənə də müraciət edilən insanlar çox gəlir. Çünki onlara gedən insanların 90% yenə də gəlir məndən mentorluq alır. Bu mənə də xeyir eləyir. Diqqətli olun, daha çox videolara baxın və playlistdə yaratdığım hər hansı videolar sizi maraqlandırırsa, keçid eləyin, baxın, öyrənin. Heç kim sizi aldada bilməsinlər. Yenə deyirəm, Kanala abunə olun, videonu bəyənin. 10 min izləyici olandan sonra tam başqa cür formatda sizin üçün videolar paylaşacağam. Özünüzdən müraciət olun. Kanala abunə olun, videonu bəyənin, dostlarınıza göndərməyin. Növbəti videolarda görüşənədək, rəydə öz fikirlərinizi mütləq bildirin. Sağ olun. Hələlik.